Salam aleykum dostlar. Qəşəng meyvə ağaclarım gəldi. Sitrus ağaclardır. Bax, üzəri meyvəli olan portağal. Bir ədəd. Bax, üzəri meyvəli, boyları hündürdür. Sonra bu portağalın da üzərində meyvəsi var. Görürsüz? Bu da boyları hündürdür, qollu budaqlıdır maşallah. 2 ədəd portağaldır. Mandarin ağacları. Üzəri meyvəli. Maşallah, meyvəsinə baxın. Maşallah olsun. Bax, hamısı meyvəli. Görürsüz? Boyları da maşallah 1 metrdən hündür. Daha ikinci bax, mandarin ağacı. Böyüklüyünə baxın mandarinin. Üzəri meyvəli. Bunun da boyu hündürdür, 1 metrdən hündürdür. Daha sonra bu mandarin ağacı. Görürsüz, üzəri meyvəli. Qəşəng sitrus ağaclardır. İstəyənlər müraciət eləsin. Sayları çox məhduddur. Baxın 1, 2, 3, 4. Qəşəng bir ədəd də limonum qaldı. Bir ədəd də limon qaldı. Boyu çox hündürdür, 1 metrdən hündür. İstəyənlər dostlar, müraciət eləyin. Sayları məhduddur. Kimə hansı lazımdırsa qeyd eləyərsiniz.